Bizim qohumumuz var. Məsəl üçün, mənə cadu eləyir. Qoy o görsün ki, onun cadusu mənə təsir eləmədi. Mən getdim özümə Porsche aldım düşüncəsi ilə mən kimə Allaha müraciət eləyirəm. Amma bir çox orqanik deyirik də biz ona, istəklərimiz olub ki, orada nə qonşu yadıva düşüb, nə qohum yadıva düşüb. Heç nə. Birbaşa sən bağlanmısan kanala, kanal açılıb. Doğru. Və o istək sənə verilib, gəl halal xoşun olsun və xeyrini də görmüsən. Çox böyük sualın cavabını verdiniz siz bu gün. Bu mənim özümü çox düşündürəndir ki, nə üçün bəzi şeylər var bir saniyədə olur, bəziləri varsa illərlə keçir olmur. Əslində düşünə bir. Allahın mənə verdiyi missiyalar var. Missiya var ki, sən gedib ey insan övladı, sən ruh verirəm, bədən də verirəm sənə. Sən get bu adam balası kimi yaşamalısan. Mənim istəyimlə Allahın istəyi, Allahın istəyi ilə mənim istəyim üst-üstə düşməlidir.